Estrada janrında gelir. İndi bugünler elbette ki ben bir ailemi, bir insanlarım yani özümden yok. Biz musiqi sənətimi sponsorluq etməklə mən show biznesdən qazandığımı mən bura edirəm. Bəli. Bir şey deyim. Amma bəstəkarlığım da ki mən çox istəyirəm. Gəlinin də var ha. O da yani bir dənə bir əsərdir. Nə yazırsan, nə yaradırsan mən səni çox bəyənirəm. Zaten çünki sənin heç vaxtı yani qıraqdan bəzi müğənnilər kimi sponsor axtarca sən qazancını 10 manat qazanmışsan, 2 manat evinə xərcləmişsən, 8 manat işinə xərcləmişsən. Mən bilmək istəyirəm ki ən bahalı əsərin hansıdır? Yəni böyük pula satmışsan. Mənim? Hə. İnarsan ki mən bir mahnı var ki mən bəlkə ondan bugün de dolanıram da yani. Bir mahnı deyərdim ki bir 100 obyektə bərabərdir. Hansıdır? Məsələn bu Tənha mahnını mən 2003-dən 2002-dən bəstələmişəm. Çox gözəl. Son vidanı 98-dən. Son vida mahnısı. Son vida yoxsa Tənha? Son vida. Son vida bir həftədir trenddədir. Dünən getmişəm oğlan salonuna getmişəm məni təbrik edirlər. Biz xanım siz belə şeylərlə maraqlanmırsınız. Bütün TikTokda son vida deyil, həftənin trendidir. Bir gün həftədə trend olub. Heç xəbərim yoxdur kimlərdir. Yəni ümumiyyətlə ən bahalı odur da. Mən oradan ruzu gəlir də. Yəni oturursan oturduğun yerdə bir də bir insan sənin mahnının pərəstişkarı qapı döyülür sənə bir dənə telefon yollayır evə bir mahnıya görə oturduğun yerdə bir də görürsən oturduğun yerdə sənə bir azüqə gəlir mən sizin o mahnı sizə güvəndiyim dağlar mahnısını mən aşıqıyam məsələn sizə güvəndiyim dağlar mahnısını xalq arasında brilliant xanımda oxuyub sizə güvəndiyim dağlar mən bugün oxuya bilərsiniz onu indi Zabit Məlimdən bir ifa ala amma çox istəyərdim canlı canlı amma çox istəyərdim ki sonra o ifanı mən